Salam, biz bugün sizinlə kursor parametrlər haqqında danışacağıq. Deməli, tələbələrin ən çox səhv saldığı mövzulardan biridir bu mövzu. Çünki parametri götürmə deyəndə hamının ağlına yalnız prosedur və funksiya gəlir. Lakin parametri götürmə, söhbət yəni input parametrdən gedir, yalnız funksiya və prosedura deyil, həmçinin kursor üçün də geçərlidir. Gəlin, real bir example üzərindən baxaq. Tutaq ki, bizdə employee adında belə bir table'ımız və sample olaraq belə bir datalarımız var. Tıklayın. Begin end. PL bloklarımızı qururuq. Sonra bir vname adında variable yaradırıq. Sonra kursorumuzu yaradırıq. Kursora ad veririk. Bunun içində input parametrimin adını, məsələn, olsun belə, yazaq number və həmişə diqqət eləməli olduğumuz yer burada tipi yazandan sonra precision hissəsini, yəni dəqiqliyin, yəni size-ını yazmağa ehtiyac yoxdur. İstər number olsun, istər varchar olsun, tipin size-ını verməyə ehtiyac yoxdur. Yəni, ölçü isə olmur. Is. Sonra mənim bu selectim. Bu selectimdə deməli yazıram bura emp, yəni employee-nin adını gətirsin. Və id kiçikdir. Input parametri olaraq göndərdiyim vy id-dən. Sual verə bilərsiniz ki, bəs bunun input parametri mən harda input parametri kimi göndərirəm? Aydındır ki, funksiya və prosedurda harda işlədiriksə, harda execute ediriksə, input parametri orada göndəririk. Kursorda da input parametrin göndərildiyi yer open hissədədir. Yəni, biz kursoru açanda, artıq kursorumu açanda input parametrimi göndərmiş oluram. Yəni, 20-dən kiçik olan ID-ləri mənə gətirsin. Kursorumu açdım. Sonra loop. End loop. Və loopun içində fetch edirəm. Fetch. Kursorum. Into. Yaratdığım vname adında variable. Exit when. Kursorun içində data tapmayanda, yəni not found olanda, hansı ki bu kursorun bildiyimiz atributlarındandır, yəni 4 atributundan biridir və mənə bütün tapdıqları adları print eləmək üçün mən print əmrini yazıram. Və loopum bağlanandan sonra təbii ki, əgər mən kursorumu açmışamsa, bu kursorumu həmçinin bağlayıram. Bu qədər. Artıq mən kursorumu həm yaratdım, həm bu kursoruma input parametr verdim, həm də input parametrimi kursorumu açanda göndərdim. Run edirik. Gördüyünüz kimi göndərdiyim ID-yə görə mənim datalarım gəldi. Burada dəyişək input parametri eləyək 10. Bizdə hal-hazırda 3, 6, 7 parametr çıxıb. Input parametri 10 olaraq göndərsəm, 3, 6 çıxacaq. Burada 5 yazaq. Artıq 3 variable çıxdı. 3 data çıxdı. Bu şəkildə input parametrlərdən də istifadə edə bilərsiniz. Əslində, kursorda input parametrdən istifadə olunanda məsləhət görünür ki, default value-lardan istifadə edəsiniz. Çünki ola bilər ki, siz kursora input parametri şəklində yaradasınız, lakin kursoru açanda həmin o input parametri göndərməyəsiniz. Buna görə məsləhət görülən odur ki, input parametri istifadə eləyəcəksinizsə, bir dənə default olaraq value təyin edin ki, onu göndərməyəndə istifadə eləsin. Yəni, burada input olaraq variable verək, məsələn 5. Əgər burada göndərməyi unutsaq, yəni bu hissəm olmasa, məndə avtomatik olaraq 5-i götürsün. Yox, əgər mən burada input parametri olaraq 20-ni göndərsəm isə, neçəni göndərirəmsə onu götürsün. Əgər burada default olaraq mən value verməsəydim və burada göndərməyi unutsaydım, bu zaman error olardı. Gördüyünüz kimi gətirməzdi. Buna görə məsləhət görülən odur ki,
Əgər kursora input parametri göndərəcəksinizsə, bu zaman default value verməkdən də istifadə edəcəksiniz. Bu qədər, növbəti videolarda görüşərik.